Sahil Babayev. Sən bu pullarla ya özün üçün imarət qurdurursan, özün üçün nələrsə elətdirirsən, obyektlər açırsan, neynirsən? Kanalımıza müraciət edən Tovuz rayon sakini Cəfər Əliyev bildirir ki, o xəstəliklə bağlı 2016-cı ildən 3-cü qrup 50-lik təqaüdü alır. Lakin 2020-ci ilin dekabr ayında onun təqaüdü kəsilib. Əlavə edir ki, yenidən həkim ekspert komissiyasından keçib, amma xəstəliyi olduğu halda ona imtina mesajı gəlib. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək kömək istəyir. Mənim şikayətim Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinə, Səhiyyə Nazirliyindədir. Mənim 3-cü qrupa əlilliyimə qanunlu sübutlar ola-ola xitam verilmişdir. Üzümü tuturam cənab prezidentə, üzümü tuturam prezident aparatının rəhbəri Samir Nuriyevə. Bu məsələyə ciddi diqqət yetirəsiniz. Sahil Babayev bir neçə mənim kimi eyni zamanda qanunsuz olaraq əlillik verilməli olan şəxslərin pensiyasını kəsmişdir. Mənim qanuni olaraq uşaq serebral iflisi diaqnozlu xəstəliyimə aldığım 3-cü qrup əlilliyimə, budur xəstəliyimin kağızı sübutu. 2016-cı ildən 2021-ci ilə qədər mən o pensiyanı alırdım. Lakin 2021-ci ilin dekabrın 23-də pensiyama xitam verildi və mən komissiyadan keçdikdən sonra mənə nazirlikdən Respublikanski xəstəxanaya məni göndərdilər, Tovuz rayon mərkəzi xəstəxanasından və nazirlikdən mənə rədd cavabı gəldi. Qanunu xəstəliyimə mənim niyə rədd cavabı gəlməlidir? Budur imtina kağızım. Mənə imtina kağızı gəlibdi. Mən yəni yerində də yox, araşdıra bilərsiniz. Sosial Müdafiə Nazirliyinə, Səhiyyə Nazirliyinə ekspert komissiyası göndərilsin rayona. Mənim imkanım yoxdur təkrar yenidən müraciət etməyə, təkrar mənim yol pulu, bunlar hamısı xərc tələb edir. Mənim o dərəcədə imkanım yoxdur. Evli bir insanam, bir oğul atasıyam, gələcəyin əsgərini böyüdürəm. Mən nə yeməliyim Sahil Babayev? Mən uşağıma qida ala bilmirəm, doğru dürüst, imkansızlıq dərdindən. Heç yerdə düzəməli işləyə bilmirəm. Əlilliyimə görə. Nəyə görə sən bu insanlara zülm verirsən, Sahil Babayev? Cənab Prezident, sizdən artıq dərəcədə xahiş edirəm, bu məsələ ilə yaxından maraqlanın. Rayonda bir neçə əlilliyi qanuni olaraq əlillik verilməli olan şəxslərin pensiyası kəsilmişdir. Sahil Babayev, sən bu pullarla ya özün üçün imarət qurdurursan, özün üçün nələrsə elətdirirsən, obyektlər açırsan, neynirsən? Öz işindir. Amma bu qədər əlilliyi haqqı olan şəxslərin pensiyasının kəsilməsi tam qanunsuzluqdur. Və niyə dedim öz işində? Çünki sən bu qanun qarşısında bir gün cavab verəcəksən. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdürü Tural Qurbanovla əlaqə saxladı. Onun sözlərinə görə Tovuz rayon sakini Əliyev Cəfər İlqaroğlunun əlillik müddəti ötən il dekabr ayında bitib. Vətəndaşın növbəti dəfə əlilliyin qiymətləndirilməsi tibb müəssisəsi tərəfindən elektron sistemə daxil edilmiş göndəriş əsasında aparılıb. Qiymətləndirmə zamanı müəyyən edilib ki, göndəriş səthi tərtib edilib. Əsas diaqnoz və ağırlaşmanı təsdiq edən köməkçi diaqnostik müayinələr göndərişdə qeyd olunmayıb. Buna baxmayaraq Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin yerli Tibbi Sosial Ekspert Komissiyasının ekspertləri tərəfindən Əliyev Cəfər İlqaroğlunun mövcud sağlamlıq vəziyyəti əyani şəkildə daha ətraflı müayinə ediləcək. Müayinənin nəticəsinə əsasən müvafiq qərar veriləcək deyə mətbuat xidmətindən bildirilir.